Pərdə 1995-ci il təvəllüdlü, həyat yoldaşı Xassa Orucovanı yaşadığı evdə qətlə yetirən 1996-cı il təvəllüdlü Təbriz Orucovun məhkəmə prosesi başa çatıb. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Orucov 12 il müddəti azadlıqdan məhrum edilib. Qeyd edək ki, Hacallı kəndində baş verən hadisə bu ilin mayın 25-də qeyd alınıb. Məhkəmə iclasında ifadə verən Təbriz Orucov bildirib ki, Xassa Orucova ilə 2016-cı ildə ailə həyatı qurub. Onların bu evliliyi dən iki övladı dünyaya gəlib. Onun sözlərinə görə hadisənin baş verdiyi gün arvadı ilə arasında yaranan mübahisə səhər yeməyi üstündə olub. Belə ki, Təbriz çöldən evə gələrkən arvadının hələ də səhər yeməyini hazırlamadığını görüb. Bu zaman o əsəbləşərək həyat yoldaşının ata və anasını söyüb. Nəticədə mübahisə qızışıb. Təbrizin sözlərinə görə mübahisə zamanı xəssə onun vəfat edən anasını söyüb. Nəticədə o özündən çıxıb və tüfəngi götürərək arvadına atəş açıb. Atəş səsinə övladları otağa daxil Olub. o böyük oğluna atasının anasını öldürdüyünə heç kimə deməməsini tapşırıb və heç nə olmamış kimi heyvanlara ot verməyə gedib. Bu zaman Təbrizin böyük oğlu qonşuluqda yaşayan qadına xəbər verib. Həmin qadın isə Təbrizi səsliyərək Xassanın özünü tüfənglə vurduğunu bildirib. Təbriz yenidən otağa daxil olar­kən arvadının xırıldadığını görüb. Xassa qonşunun avtomobili ilə Bərdə rayon xəstəxanasına aparılarkən yolda vəfat edib. Təbriz isə tutularaq istintaqa təhvil verilib.